eləsin. Mənim burada dəyərli sənətkar qardaşlarım əyləşib. Yəsən mən bu günlərə tam adalıq edəcəm, qardaş. Allah sizləri qorusun. Bax, mən işimi əlimdən aldı o gün. Səndən qabaq demişdim. Burada soğurta şirkətinin rəhbərləri buradadır, rəhbəriyyət buradadır. Soğurtanı da qoyduq qırağa, qardaşlarımız buradadır. Allah köməyiniz olsun. Yaxşı günümüz, pis günümüz bir yerdə olan qardaşlardır. Allah köməyiniz. Qardaşlar, sizi çağırıram, dəvət edirəm. Fərid, Zahur müəllim, Fərid qardaşımız. Bəncədə, baxa, başqa dinlərəm sən. Nizat müəllim. Salam, hər vəz xeyir olsun. Hər birinizi salamlayıram. Təşəkkür edirəm, qardaş, bugün dəvət etmişsən bizi. O gün olsun. Övladlarının böyük toylarında, ümumiyyətlə, sizin ailədə olan bütün xeyir işlərdə iştirak edək. Var olasınız. Bayaqdan məclisdə çox gözəl sözlər deyildi. Mən də bütün bu sözlərin hamısına qoşuram. Allah qala sənə, göz oğullarını, hər zaman xoş günlərini qismət eləsin. Hər zaman bəxtin olsunlar. Təbrik edirəm, daha böyük, daha yaxşı, xoş günlərində daim iştirak eləmək bizə bir qismət olsun. Çox sağ olun. Mən də təbrik edirəm. Aydın olsun, aydın olsun, inşallah çok iyi işlerim, uzak bir yer. Ben de bütün hoş sözlerim, işlerim, koşullarım, koşullarım, sen gibi sayılan, seçilen, inşallah olmalarda bana koşullarım. Tebrik ederim kardeşim. Abzavet'ten kardeşler buradadır, Nizat, bana kurban. Sadiq, Adil əmi, Teymur əmi, Salih, bir-bir yadlarıma şuraya xatarıq, qəfil görürəm, xayiş eləm sizə gəlin. Təbrik edirəm. Göz olsun, beləsin əmək. Oyun olsun, böyük öylə gələk, inşallah. Allah o günü bizə qismət eləsin. Yaxında da oynayın, inşallah. Təbrik edirəm. Kardeş, ben de tebrik edeyim. İnşallah adına layık bir evlad olsun. Allah şahitlerimize de rahmet eylesin. İnşallah ben ne diyeyim, hayatta ne güzel şey var. Allah Teala ile o balıya kısmet eylesin. Çok mübarek bir açık tebrik edeyim. O gün olsun ki inşallah büyük toynlasın. Allah'ın bana teresin, o gün olsun, büyük önünden iştirak edin, Allah ömür versin. Hatta Allah sana da ömür versin ki, sağ ol, hemşe sen Facebook'ta izliyorsun. Sence bu halklara, muharebe insanlarla birbirine tanıyamazsın sen. Valla, Allah'a, Allah'a kurban olun. Allah öyle göre versin. Çok sağ ol. Ben de öz növbemde mene kadar deyilen bütün hoş sözlere, bütün güzel sözlere koşulurum. Çünkü mene kadar bütün hoş güzel sözler, bütün güzel sağlıklar deyildi. Hacı, inşallah böyük toyun göresin. Çok mübarekdi. Bütün şehit atalarını, analarını, kardeşlerini, bazılarını karşısında baş ayıram. Çok güzel meclisi, çok mübarek olsun. Mən də hacını təbrik edirəm, gün o gün olsun, qalasın, böyük toyun eləmişsək, qalın, baxmayın. Mən də hacını təbrik edirəm, gün o gün olsun, qalılarının böyük hürmət etsin. Edirsin, inşallah gələrim. Azerbaycan'ın adlayan kokusu var, Azerbaycan'ın adlayan kokusu var.
Ay Allah mübarək eləsin. Var arasız dəyərli musiqiçilərimiz. Allah sizi qorusun. Və mənim dəyərli həmkarım, gözəl qardaşım Nemət Mirzəyev. Sabir Mirzəyev davamçısı. Allah rəhmət eləsin. Dəyərli xanəndimizin, gözəl üstadımızın davamçısı Nemət Mirzəyev buradadır. Onu salamlayırız. Və sözü, musiqini ona veririk. Qardaşımız da dəyərli musiqiçilərlə birlikdə öz gözəl musiqilərini ərbağan eləsin. Sağ ol. Mən də deyir. Süleyman, çox sağ ol. Var olun, təşəkkür edirəm. Musiqiçilərimizi salamlayıram hamısın. Qaraşəhər başda olmaqla ustad, böyük sənətkar. Və mənim əziz dostlarım, Allah bu toyu mübarək eləsin. Öncə qələdən gələn mənim əmilərim, o qapılarda oxuduğum toylar, Allah bir daha qapınızda yenə toy qismət eləsin. Burada mənim dostumu görürəm, Əlqusa qardaşımı, həmişə toyda qardaş oğlu. Gözünüz aydın olsun. Hacıya göz aydınlığı veririk. Hacını təbrik eləyirik. Burada şəhid anaları əyləşib, hamısının əllərindən öpürük. Onlara uzun ömür can sağlığı arzulayırıq, qazilərimizə can sağlığı arzulayırıq. Onlara minnətdarıq. Allah bir daha mübarək eləsin. Mənim həmkar dostlarım, xanəndələr, müğənnilər, səsiniz var olsun. Öpürəm sizləri. Hə, mən bir yüngül bir şey oxuyacağım. Yüngül, çox vaxt almayacağım ama ondan sonra sizlərin hamısından xahiş edirəm. Elə xanımlardan, analardan, bacılardan, əmilərdən, cavanlardan, dostlardan. Toyun adı toydur. Onu hara fırlasan ona toy deyirlər. Toyu nə qədər rəsmiləşdirsən yenə də toydur. Yəni o toyun mənası odur ki, bu günləri toydursa, balamızın xətrinə, bəyimizin atasının xətrinə, qohumların xətrinə, burada xaric eləyirəm, hamı dursun, şənlənsin, rəqs eləsin, oynasın. Ona yara qoy toy, çox gümrah olsun, gözəl olsun. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin inşallah, bəyimizin valideynlərin inşallah, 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 subayların toyunda. Bir, iki. Hə, bir, hə.
Dafine mandalizinde her ben
Servetinə qurban olum vətən sənin, torpağının qüdrətinə qurban olum, maşın daşan sellərinin. Nur seçməli sellərinin, nə qümmə deyən dillərinin, hikmətinə qurban olum vətən sənin. Ne kızıldan tehtim ola, ne kızıldan tehtim ola, ne kızıldan tehtim ola.
Dur buyur kardeş. Hamını bir daha başlıyorduk. Burada bizim 2000'e yakın şehidimizin yorulmasında, defninde, kefninde iştirak edeyen, daha doğrusu kefenlenmesinde iştirak edeyen, gözümün şahidi olduğu şehitlerimize öz kardeşleri, öz balaları, öz yakınları kimi davranan ve hamısının da üçüp kefenleyip yola salanda sirkeleyirdiler ki kıyamette bize kömek olarsın. Bize sirat köprüsü kesmeye kömek edersen. Kardeşlerimiz buradadır. Füzuli rayonunun Şehirler Məscidinin Axundu buradadır. Məscidin cəmaatı buradadır. Gəlsinlər, xahiş edirəm. Mənim əmmi oğlum... Mənim əmmi oğlum şəxsən yığılmasında iştirak edir. Şəhid Elmir Vəliyevin də şəxsən yığılmasında iştirak edirlər. Mən bunların, Allah canları sağ eləsin, canlı şahid olmuşam. Qardaşlarımız gəlsinlər, xahiş edirəm. Həm şəhid ataları için, həm şəhid anaları için ən axırıncı övladlarınızı görən qardaşlardır bunlar. Ən axırıncı bunlar toxunublarsın övladlarınızda. Allah bütün şəhidlərimizi rəhmət eləsin, Allah şəhidlərimizin məqamını eləsin. Allah bizi qiyamətin günündə şəhidlərimizin yanında üzü qara eləməsin inşallah. Qardaş, hoş gəlmişsin. Hoş gelmişsiniz. Allah sizin canınızı sağ eləsin. O ki, əziyyət çəkmişsiniz o müharibə dövründə. Allah sizi var eləsin. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağ eləsin. Çox sağ olun. Buyurun. Bütün şəhid qarşısında başa eləyib. Və bu toyla mübarək. Şəhidlər haqqında sizə danışa bilərik. Şəhidləri inşallah ki, Allah Qur'an-ı Kerimdə təhrif edir. Yasin surəsində bəzi bir neçə surələr var ki, Allah şəhidlərini öyrə təhrif edir. Şəhidlərimiz haqqında nə deyə bilərik? Yəni bizim öz borcumuz idi, vətən borcumuz idi. Allah hamısına gəlin rəhmət eləsin. Allah təala oğlanın Hüseyin Aleyhisselam'a məşhur eləsin inşallah. Az təbrik edirəm bütün İbarə, inşallah böyük dövəndə. Mən şəhid anaların qarşısında başa irəm hər birini. Allah şəhidlərimizdən olan şad məlum.